Böyük Britaniya ötən həftə Ukraynaya icazə verdi, onun silahlarının Rusiyanın dərinliklərinə zərbə endirilməsi ilə bağlı. İndi növbə digər ölkələrdə, xüsusən də Amerikadadır. Nə gözləyirsiniz bu gedişatdan? Bu aylar ərzində payızın da girməsi ilə müharibə daha da şiddətlənəcək. Qərb öz silahlarından Rusiyanın ərazisində maksimum istifadəsinə icazə verəcəkmi? Mənə elə gəlir ki, bu danışıqlar mövzusunun intimləşməsi fonunda belə bir icazələrin verilməsi yenə də haradasa qısa müddətli rol oynaya bilər savaşın gedişatında və bu daha çox danışıqlar öncəsi Rusiyanı daha çox küncə sıxışdırmaq və biraz da Rusiyanın deyək ki, hakim elitasında daha fikir ayrılığı, çatışma yaratmaq məqsədi əsas durur. Yəni, belə deyək, əgər bu icazələr təbii ki, çox öncələrdən, savaşın iş başlarından verilsəydi, bəlkə də artıq savaş bitmişdi. Amma Qərb təəssüflər olsun ki, bu mövzunu biraz uzatdı. Rusiyanın tədricən zəifləməsini arzulayırdı və bu isə çox təəssüflər olsun ki, Ukrayna üçün çox böyük itkilərə səbəb oldu. Həm canlı qüvvə baxımından, həm infrastruktura baxımından, yəni iqtisadiyyatına böyük zərər dəydi. Amma artıq belə görünür ki, bütün bu gedişatlar, həm icazələrin verilməsi, həm danışıqlar prosesi ilə, danışıqların başlayacağı ilə bağlı müxtəlif istiqamətlərdən müxtəlif versiyaların səslənməsi onu göstərir ki, artıq bütün tərəflər bu Avropanın mərkəzində bu qanlı savaşın durdurulmasının tərəfdarıdır. Yəni, biz ehtimallar Ukrayna mediasında da bu fikirlər səsləndirilir. Belə deyək, ictimaiyyət də artıq, yəni ictimai rəydə də artıq tezliklə savaşın bitəcəyi ilə bağlı da fikirlər daha çox səslənməyə başlayıb.